Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Xəlifov Salih Kemaloğlunun təlim atış çalışmaları yerinə yetirilən zaman ona təhkim olunmuş odlu silahdan açılmış ateş nəticəsində ölməsi barədə Qubadlı Hərbi Prokurorluğuna məlumat daxil olub. Hərbi Prokurorluqdan RTV-yə bildirilib ki, həmin məlumat əsasında Qubadlı Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, eləcə də izahatlar alınıb və digər hərəkətlər icra olunub. Fakt üzrə Qubadlı rayon Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib. Müxtəlif ekspertizalar təyin olunaraq icraya yönəldilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri icra olunub. Hazırda istintaq davam elətdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq.